Salam, hər vaxtınız xeyir olsun. Masazırdayıq, yeni bir ITV çəkib sizə təqdim edirik. Ümumilikdə 21 sotda tikilmiş və şəxsi istifadə üçün tikilmiş bağlı bağçalı ITV-dir. Ümumi tanışlıq edək həyətlə. Evin dörd bir tərəfində kamera sistemi quraşdırılıb, işləkdir. Hal-hazırda evdə yaşayış yoxdur. Yalnız belə deyək, evdə bağban qalır. Həyətində bar gətirən bir sıra meyvə ağacları var. Geniş evdir. Təxminən evin özünün kvadrat metri, 2 mərtəbənin birlikdə kvadratı 450-500 kvadrat metrdir. Gəlin bağçası ilə tanış olaq birinci. Bütün meyvə ağaclarından var həyətində və hər biri bar gətirir. Masazırda deməli əsas yolun təxminən 250-300 metrliyində yerləşir. Yola çox yaxındır. Və evin hər iki küçədən evə giriş var. Həyətinə giriş var. Bu küçədən də var, əsas yoldan da var. Baxın. Hal-hazırda, təkrar edim, evdə bağban qalır. Ona görə bəzi otaqları biz təqdimat sırasında sizə göstərə bilməyəcəyik. Sənəd kupçada təbii ki, həm torpağın, həm evin kupçası var. Bütün meyvə ağaçları bar gətirib. Çox əla da yerdə yerləşir. İrili xırdalı nə qədər ağac varsa, hamısı bar gətirib. Gilas ağacı var. Meyvə də gətirib. Çoxdur. Ümumiyyətlə ağaclar çoxdur. Hər biri də təkrar edirəm. Deməli, xüsusi qulluq olunur da, belə deyək. Həm evə baxılır. Baxın, görün necə bar gətirib. Maşallah olsun. Demək, ev o qədər genişdir ki, adam haradan başlamalı olduğunu da bilmir. Deməli, yerləşir Masazırda. Birinci Araz marketi keçəndən sonra prospekt yolunun 250-300 metrliyində. Bağla tanış olduq. Gəlin keçək evin içərisi ilə tanış olaq. Təkrar edirəm, ümumilikdə 21 sotda tikilib. Təxminən 10 otaqdan ibarətdir. Həyətində deməli köməkçi otaqlar var, hamam tualet var. Təqdim elədiyi bu otaqları, daha doğrusu həyətin və gəlin daxil olaq evin içərisinə, evin içərisilə də tanış olaq. Birinci mərtəbədə mətbəx yerləşir, qonaq otağı, yataq otağı, hamam tualet. Bura birinci mərtəbədə olan yataq otaqlarından birincisidir. Daha sonra keçək. Qonaq otağı ilə tanış olaq. Burada qonaq otağı yerləşir. Və bu qonaq otağından digər otağa keçməyə yer qoyublar. Bu da digər otaqdır.
Bu otaqla da tanış olduq. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə olan otaqlarla tanış olaq. Təbii ki, cürt daşla tikilmə və mərtəbə arası monolit betondur. Bu evin bir neçə ilin tikilisidir və şəxsi istifadə üçün tikilib. Sadəcə olaraq, hal-hazırda bu evi ehtiyac olmadığı üçün satılır. Və dəyərindən ucuz satılır. Burada torpağın bir sotunun qiyməti təxminən 14-15 min manatdır. Və demək olar ki, elə torpağın qiymətinə də satılır. Bu birinci otaqdır, ikinci mərtəbədə olan. Digər otaq var, qapısı bağlıdır, təqdim edə bilmirik bu otağı. Keçək digər otaqlarla tanış olaq. Bu digər otaqdır. Buradan deməli eyvanı var. Mən də sizə eyvana çıxıb eyvanı da göstərəcəm. Bu otaqdan digər yataq otağına keçməyə yer qoyulub. Hər mərtəbədə hamam tualet var, təxminən 10 otaqdan təkrar edirəm və 4 ümumilikdə 4 hamam tualetdən ibarətdir. Bu ev özünün. Gəlin, düşək. Əlavə, burada köməkçi otaqlar var, istirahat otağı var. Burada bir hamam otağı var. Buradan həyətə çıxış var. Sadəcə olaraq qapısı bağlıdır. Göstərə bilmirik. Digər deməli otaqları inşallah müştərilər gələndə sahib tərəfindən sahibinə deyərik açar və göstərər. Hal-hazırda hamısı bağlıdır. Buradan çıxdıq eyvanına. Bu evin uzun müddət yaşayışı olmadı. Daha sonra, baxın görün nə bu dəyəti var. Daha sonra burada bağban qaldı. Alıb yüngül restorasiya eləməyə ehtiyac var. Və dəyərindən ucuz satılır. Təkrar edirəm, təkcə torpağın qiymətinə satılır bu. Bütün otaqlarla tanış olduq. Birinci mərtəbədə yerləşir mətbəx. Və yenə də hamam tualet. Onunla da tanış olaq. Gəlin buradan keçək mətbəxinə. Burada da hamam otağı mövcuddur. Burada da bir mövcuddur. Və mətbəxindəyik. Mətbəxlə tanış olaq. Buradan da yenidən evin həyətinə doğru olan baxışı. Qiymət, təkrar edirəm, dəyərindən ucuz təklif edilir. Ətraflı məlumat əldə etmək istəsəniz, YouTube kanalımıza abunə olun və bizi Instagram səhifəmizdə izləyin. Bundan əlavə sizin də satışda əmlakınız varsa bizə müraciət edin. Ən qısa müddətdə satışına kömək edək. Bugünə bu qədər. Təşəkkür edirik. Sağ olun.